Oğurluq hadisəsi Lənkəran rayonunun Şiləvar kənd ərazisində yerləşən 32 yaşlı Elsevər Mürşudova məxsus marketdə qeydə alınıb. Gecə saat 3:30-larda baş verən oğurluq hadisəsi anbarın təhlükəsizlik kamerasının yaddaşına həck olunub. Belə ki, oğurluq hadisəsini törətməkdə şübhəli bilinən şəxsin marketə hansı üsulla daxil olmasını və oradan nələri götürməsini açıq-açıq görmək mümkündür. Təhlükəsizlik kamerasından da göründüyü kimi, mağazaya daxil olmaq üçün həmin şəxs dəfələrlə cəhd etsə də, supermarketin ələt-astanə magistralına yaxın ərazidə yerləşməsi və avtomobillərin intensiv hərəkəti buna bir qədər mane olur. Lakin buna baxmayaraq mağazaya daxil olmaqda israrlı olan şəxs son anda uğurunu reallaşdırmaqı bacarır. Hələ ki kimliyi istintaqa məlum olmayan şəxs özü ilə gətirdiyi alətin köməyi ilə bir neçə cəhddən sonra mağazaya daxil olur. Marketə daxil olan şəxs əvvəlcə müşahidə aparır və daha sonra kassaya yaxınlaşaraq orada olan pulu və müxtəlif mobil operatorlara məxsus danışıq kartlarını, o cümlədən siqaret qutularını götürərək mağazanı tərk edir. Səhər saat 7 radələrində mağazaya gələn satıcı Faiq Bağırov marketin qapılarının taybata yaçıq olduğunu görərək hadisə barədə Lənkəran şəhər rayon polis şöbəsinə məlumat verir. Sarı marketə gələrkən tüşən qarət olmuşdur. Təxminən 700 manat dəyərində kontlu, müxtəlif siqaretlə və 20 manat dəyərində olan pul. Mağazada baxış keçirən şöbə əməkdaşları kameraya düşən görüntüləri və istintaq üçün zəruri olan ayaq və barmaq izlərini götürülüblər. Faqla bağlı Lənkəran şəhər rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Məhəmməd Rızayev Elviznəsirli Lənkəran